Salam, hər vaxtınız xeyir. Mən Elvin Həmzəyev. Yeni bir videoda təkrar hər birinizi xoş gördük. Əslində bu videonu çəkməyə bilərdim, amma müəyyən səbəblərə görə bunu özümə borc bildim. Videonun piktoqramında və adında qeyd eləmişəm ki, kanaldakı videoları silirəm. Təbii ki, bunun müəyyən qədəri doğrudur. Tam olaraq doğru deyil, nəyə görə? Çünki bəzi videoları silirəm və silmək məcburiyyətindəyəm hardasa, belə deyim. Üzeyir Hacıbəyov musiqi əsərləri. Bundan bağlı bəzi videolarım var idi. Onları silmək məcburiyyətindəyəm. Çünki belə deyək də, bir tərəfdən sizə YouTube-da müəllif hüququ qaydalarıdır, qayda pozuntularıdır, nə bilim, digər hüquqi məsələlərdir YouTube-dan bağlı. Bunları göstərirəm, müəyyən qədər öyrətməyə çalışıram. Amma bir tərəfdən də özüm də bunlarla mübarizə aparam, belə deyim. Daimi olaraq yenilikler olur YouTube'da ve köhnələr, necə deyirlər, köhnələrdə paylaşdığınız bəzi videolar, məzmunlar artıq necə deyirlər, müəyyən qaydaları pozmuş olur yeni qaydalara görə. Və o videolarda artıq YouTube'un partnyor belə deyək, qaydalarına uyğun deyil. Buna görə də silmək məcburiyyətində qalacağım. Buna görə də bu videonu çəkmək istədim ki, Üzeyir Hacıbəyovun musiqi əsərləri və bunları tapıb bir araya gətirməkdə, onu düzəlməkdə biraz əziyyət çəkmişəm. Buna görə də qeyd etmək istədim ki, bunu sizə məlumatı verim. Ən azından buna borcluyam. Əgər kimsə yükləmək istəsə, o videoların açıqlama bölməsində musiqilərin linkləri də olmalıdır. Videoları kimsə yükləmək istəsə, paylaşmaq istəsə, təbii ki, problem deyil. Müəyyən müddət bu videonu paylaşdığından sonra da o videolar orada qalmağa davam edəcək. Bəli, YouTube artıq, yenə dediyim kimi, özür istəyirəm, yeni qaydalara görə bəzi musiqilərə, bəzi videolara qadağalar qoyur. Baxın, müəyyən müddətdə artıq, özür istəyirəm təkrar, müəyyən müddətdə artıq YouTube-da fəaliyyətlə məşğulam. Və o qədər çox da olmasa müəyyən bir izləyici kütləsi var. Və ən azından belə deyim də, bəzi videoları insanların izlədiyini bilirəm. Ola bilir kimsə hansısa bir videonu sonra izləyərəm deyə hansısa bir istək siyahısını əlavə edə bilər. Kimsə onu nə bilim sonra izləmək üçün təbii ki harasa qeyd edə bilər və ya sonradan təkrar qayıdıb videonu izləmək istəyə bilər. Buna görə də mən hər hansı bir videonu silməmişdən öncə bunu qeyd etmək istəyirəm. Çünki vaxtı zamanında mən bu YouTube-a necə deyirlər, başladığım zaman mənə demək olar ki, heç dəstək olmadı. Hətta bir şey xatırlayıram. Üzündə deyəcəksiniz öz həyat hekayəsini başlayıb danışmağa. Elə deyil təbii ki. YouTube-da bir aralar məlumat videoları sürətli şəkildə hazırlayırdım. Və orada təbii ki, bilirsiniz, YouTube üçün sərbəst lisensiyalı musiqilər tapmaq biraz çətindir. Və müəyyən mənbələrdən, müxtəlif yerlərdən tapıb paylaşırdım. Bir var da YouTube-da sərbəst lisensiyalı musiqilər adı ilə bir neçə kanal var idi. Yəni bu şəkildə paylaşırdılar və təməlini də belə qoymuşdular. Amma belə bir şey oldu. Müəyyən bir müddətdən sonra onlar kanallarını belə deyək də, bir partnyor şirkətinə şərik qoşdular. Partnyor şirkətlə müqavilə bağladılar. Və belə olan halda o, necə deyərlər, kanalda olan musiqilərdən, videolardan kimlər istifadə edibsə, bu günə qədər hamısına müəllif hüququ pozuntusu qaydaları, nəqli xəbərdarlıq, müxtəlif, necə deyərlər, cəzalar tətbiq olunmağa başlandı. Bunu ən azından bu kanalın sahibi bunu düşünməli idi. Və ya kanaldan video silirsə, yəni məsələn başqa bir şey edirsə, bunu ən azından bu izləyicilərə borcludur bunu deməyə. Çünki sonra problem ola bilər, sonra kanallara zərər gələ bilər və ya kimsə o videonu izləyirsə, onu nə bilim arxivləşdirmək istəyə bilər, yükləyə bilər. Buna görə də qeyd etmək lazımdır. Yenə qeyd edirəm. Kanaldakı iki dənə video olmalıdır, səhv etmirəmsə. Üzeyir Hacıbəyovun musiqi əsərləri adında və müəyyən qədər artıq izləmə sayı var və bəyənmələr də var. Onları yükləmək istəyən olsa, paylaşmaq istəyən olsa heç bir problem yoxdur.
Nə qədər ki silməmişəm bu vaxta qədər yükləyə bilərsiniz. Və bu arada o videolara gələn qayda pozuntusu əslində belə deyək də kanalınıza bir zərər vurmur. Sadəcə kanalınızın monetizasiyasına təsir göstərir. Yəni pul qazanmırsınızsa kanaldan, YouTube kanalınızdan təbii ki paylaşa bilərsiniz o videoları. Əgər qazanırsınızsa arxiv olaraq saxlaya bilərsiniz və ya başqa sosial şəbəkələrdə paylaşa bilərsiniz. Bunu qeyd etmək istədim. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa başqa videolarda görüşərik. Sağ olun.